Alo. Bəli, bəli, buyurun, eşidirik, buyurun. Salam hocam, Əli bəyə salamlayıram. Mən onu demək istəyirəm ki, əslində hamı Əli bəylə razıdır. Hamı, hətta razı olmayanlar da razıdır. Sadəcə olaraq öz razılıqlarını bir üzə vermirlər. Çünki bu aydın məsələdir. Seçki Azərbaycanda nəinki seçki, seçkidən əsər əlamət yoxdur. Bəli. Bilirsinizmi? Bazı bir tədbiri keçirilər, adını qoydular seçki. Bunun bizə, Azərbaycan xalqının heç bir adəti yoxdur. Özləri nə bilim, getdi bu dünyana gəldi, nə böyüklə nə doldu, nəyə edib. Parlament bıraxdı, təzə parlament. Parlament var Azərbaycanda, parlament deyil axı bu. Belə parlament olur. Doğru. Seçkidə, bunlar bu heç imitasiya deyil. Axırıncı prezident seçkinə baxın, belə imitasiya. Onlar məsumuna imitasiya deməzsin. Allah bilir, nədir bu? Çıxıb, güya alternativ namizətlər deyil. Çıxıb orada İlham Əliyev tərəfləyirlər. Bəs sən onu qədər öz namizədini yərərsən, sən mən başım çıxıb. Sən axı güya onun alternativsən. Həm namizədini dəyə sürmək də deyirsə ki, mən onun alternativəm. Yəni ona yox, mənə səs verəm. Həm də çıxırsınız ki, İlham Əliyev tərəfləyirsiniz, onun bir nöqsanı yoxdur, göydən yerinmiş huru mələkdir. Bəs onda nəyə özünü namizədini dəyə sürmək, sən mən başım çıxmır. Bəli. Yəni bu seçki deyil axı, belə seçki olmaz bu. Bax, sizcə bax, biz bayaqdan bunu Əli bəylə müzakirə edirik. Sizcə seçki olması üçün nə lazımdır? Seçki olması üçün hakimiyyəti məcbur eləmək lazım ki, seçki keçirsən, seçki, həqiqi seçki. Başa düşürsən, elə belə özü üçün oyun oynamasın. Bunda xalq məcbur eləməlidir, xalq axmalıdır, xalqa oyatmaq lazım, başa düşməlidir ki, xalq bilirsiniz, elə bilirlər ki, bizdə bir dəhşət, elə bilirlər ki, belə də olmalıdır. Görürlər ki, məmurlar dağıdır, milyar edirlər ki, elə də olmalıdır, kim orlamalıdır ki, onlar eləməlidir, qalmış. Bu belə dünyada heç yerdə belə şey, xalq başa düşmüş ki, bu bunun puludur. Bunların ixtiyarı yoxdur bu pulları dağıtmağa. Bunların ixtiyarı bu cür, bugün nədir, Əli Əhmədov deyir ki, 3 milyon məndən aldılar pulları. Bu nədir, nə puldur ki bu deyir, bu, onlar üçün deyir, Mahmud olsun bu simişka puludur, bəzilərinə 50 milyon alıb. Həm millət qırılır ağzına, sizin üçün bu simişka puludur 3 milyon. Aydın. Gör, bunlar nədir, İsveçlər millətə adam yerinə qoymurlar, insan yerinə qoymurlar. Amma millət, o gün yenə baxıram, qadın biri, Allah prezidentinizin canını sağlasın. Ölür acından bir prezidentinizin canını sağlasın. Elə bir ki, bu padişahdır. Padişah isə onda konstitusiyanı dəyişir, elə ki, padişah. Bizə bilək ki, bu nəyin əsasında padişahlıq eləyir. Bu nədir axı? Təşəkkür edirəm. Başa düşmək istəyirəm. Bax, bizə üzr istəyirəm, bir sual verin bütün xalqa. Mən bu şey, əgər bu adamı xalq seçibsə, xalq seçim nə deməkdir? Yəni buna xalq mandat verir, bunu işə götürüb. Xalq öz işə götürdüyü adama niyə yaltaqlanmalıdır? Niyə ona möhtərəm Cənab Əla Həzrət deməlidir? Doğru. Əgər sən o şey götürmürsən, sən o sənə yaltaqlansın. Sən desin ki, Əla Həzrət xalqın, möhtərəm xalqın. Çünki sabah sən o şey götürmək də biləsən axı. Axı, o səndə nasıl olmalıdır? Xalq, bununla bu adamdan asıldı. Bu ancaq monarxiyada baş verir. Özə bu qanunsuz monarxiyadır. Çox güzel. Qanunsuz bir şey yazılır, həyatda başqa şeydir. Ona görə bu seçki yad deyil, Əli Bəyli Bəyəm Məncov onu demək istəyirəm ki, ham onunla razıdır, o razı olmayanlar da əslində razıdır, sadəcə olaraq bunu demək əlverişli deyil. Sağ olun. Təşəkkür edirik sizə. Çox sağ olun. Sevinç xanım, icazə verin, mən bu möhtəşəm çıxışa görə minnətdarlıq edeyim. Bizim həm vətənimizə. Sualdan çox, çox gözəl bir çıxış idi. Əslində elə xalq tərəfindən deputat seçiləcək bir adamdır bizim həm vətənimiz. Və mən sizin kanalda bu canlı yayıma qoşulan adamların arasında tez-tez rast gəlirəm belə hazırlıqlı adamlara. Və bizim açığı gələcəklə bağlı ümidlərimiz xalqımızın bax belə hazırlıqlı, hər şeyi görən, bilən, adamlarınadır. Tamamilə doğru, gözəl bir çıxış elədim və çox şadam ki, xalqın içindən xalqımıza belə müraciətlər olur. Sağ olun bu şəraiti yaratdığınıza görə.